Vətən yolunda canlarını fəda etmiş 5 şəhidimizin. Sübhan Əbdürrəhmanlı, Əbdüləsən Eyvazov, Rövşən Rüssəmov, April şəhidi, pilot Mayor Təbriz Musazadə və 1-ci Qarabağ müharibəsinin şəhidi Fərrux Abbasovun əziz xatirəsinə Xətai rayonunda yerləşən 165 saylı məktəbin həyətində xatirə lövhəsinin açılış mərasimi keçirildi. Xətai rayon icra hakimiyyətinin təşkil etdiyi tədbir əvvəlcə Fəxri Xiyabanda şəhidlərimizin qəbrinin ziyarəti ilə başladı. Şəhidi ziyarət edənlər arasında Xətai rayon icra hakimiyyətinin nümayəndələri, şəhid ailələri və qazilər, o cümlədən ictimaiyyət nümayəndələri yer alırdı. Burada şəhidlərin xatirələri anıldı, ruhlarına dualar oxundu. Daha sonra tədbir şəhidlərin oxuduğu 165 nömrəli məktəbdə davam etdirildi. Xatirə lövhəsinin açılış mərasimində şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi, dövlət himni səsləndirildi. Tədbirdə çıxış edənlər istər 1-ci Qarabağ müharibəsi, istər 2016-cı ilin aprel döyüşləri, istərsə də vətən müharibəsində öz canlarından keçmiş şəhidlərin şücaiyyətindən, döyüş yolundan və qəhrəmanlıqlarından bəhs etdilər, onların xatirələrinin heç zaman xalqın yaddaşından çıxmayacağını vurğuladılar. Tədbirdə həmçinin şəhidlərin ailə üzvləri, yaxınları və müəllimləri də çıxış edərək onlarla bağlı xatirələrini bölüşdülər. Bugün ben görürüm ki, xalqımız doğrudan da şəhidlərini unutmur. İnanıram ki, heç vaxta unutmayacaq. Mən bayaq da orada qeyd elədim. Yəni, şəhidlər unudulanda ölür. Bir xalq ki, öz şəhidini unudarsa, deməli öz düşmənini unudar. Mən arzu edirəm ki, bizim xalqımız nə şəhidlərini unutmasın, nə düşmənini unutmasın ki, bir daha bizim xalqımız o cür acı günlər yaşamasın. Qoluma taxdığım saat Sübhanın saadıdır. Deyirlər, insan öləndə saadı diyanır. Amma mən bilirəm ki, Sübhan sağdır və Sübhanın saadı işləyir. Bu saat Sübhanın qolundan çıxıb. Və mən indi deyirəm ki, Sübhan, mən bilirəm sən məni görürsən, oğlum, mən sənlə fəxr edirəm. Həmişə deyirdi ki, mən şəhid olacam. Deyirdim, oğlum, o sözə heç vaxt deməklə. Deyirdi, yox. Doğrudan da onun arzusu yerinə yetirdi. Onun arzusu yerinə yetdi və torpaqlarımızı azad elədi. Tək mənim oğlum yox, 3000 şəhidimiz torpaqlarımızı azad elədi. Ən qabaqda gedən, yəni biz idik, Sübhan da bizim yanımızda idi. Axırıncı ayın ikisi günü Allah rəhmət eləsin. Bizi düşman tərəfindən biz hərəkət eləyəndə, qabağımızdakı yüksəkliyi götürəndə biz həmin ayın ikisi günü saat 12-1-2 olardı belə. Biz düşdük düşmən pusqusuna. O pusquda Allah rəhmət eləsin, orada 10 dənə şəhid verdik. Bax, bu 3000 ki bizim şəhidimizdir, 3000-ə qədər şəhidimiz var. Hamısı bizim şəhidimizdir, hamısı bizim balamızdır, hamısı bizim xatirəmizdə yaşadığımız qədər yaşayacaq. Bu şəhidlər kimlərin şəhididir? Onlar müharibədə döyüşənlər, bizə vətənpərvərliyi öyrədənlərdir. Bundan başqa 165 nömrəli məktəbin şagirdlərinin iştirakı ilə əbədi bədii kompozisiya nümayiş olundu, hərbi orkestrin ifasında marşlar və hərbi mahnılar səsləndirildi. Şəhidlərin hərəsinin xatirəsinə bir ağac əkildi.